dəyir. Üzümü buradan tuturam. Axacərin üzvlərinə, müxalifətin üzvlərinə. Bizə qoşulmayın, biz sizlərdən deyilik. Biz öz haqqımızı tələb edirik. Biz şahid ailələri prezidentimizin arxasında durmuşuq, duracağıq da. Biz prezidentimizi arxalanmışıq. Yəni Əli Kərimli kimi, o birisilər kimi, heç birisi bizə yaxın gəlməsin. Onlar əgər əməkdaşlarla varsa, buradan dəf olsunlar, çıxsınlar buradan. Qoşulmasınlar bizim dəftəmizə. Rədd olsun müxalifət. Bəlkə biraz çəkilişi irəli.